Astarada daha bir təsərrüfatda gənə əleyhinə istifadə olunan dərmandan sonra iri buynuzlu heyvanlar tələf olublar. Bir neçə gün əvvəl 100-ə yaxın malqaranın öldüyü təsərrüfatda sağ qalan inəklər arasında da tələfat var. Astara rayonunun Şuvaş kənd sakini Firdovsi Mahmudov da təsərrüfatında olan 8 baş iri buynuzlu heyvanı gənə əleyhinə istifadə olunan 60%-li diosidol dərmanı ilə çimizdirib. Bir neçə dəqiqə sonra isə oxşar hadisə baş verib. Fermer deyir ki, bütün cəhdlərə baxmayaraq, mal qaranın yarısından çoxu tələf olub. Bozuv, qışqırır, qaçır. Həyatın bu başında, o başında. Sonra da dilin ağzına çıxdı, köpük gəldi. Bir buzuv yıxıldı bu tarafda, o birisi buzuv tarafda, 4 tərəf buzuvlar da yıxırdı yerə. Hər il necə aparırdı bu dezinfeksiyonu, bu ildə elə ki, aparmışam bu dezinfeksiyonu. Ondan sonra bu 5 tərəf mal tələf olundu, 8 baş inəyinlə 3-ünü vəziyyətdən çıxarda bildi. İlk hadisə bir neçə gün əvvəl rayonun Ərçivan qəsəbəsində Şaban Məmmədovun da başına gəlib. Ona məxsus təsərrüfatda 100 başa yaxın inək ölüb. Görülən tədbirlər nəticəsində sağ qalan inəklərdən bir neçəsi isə ötən gün tələf olub. 20-25 baş heyvan sağ qalıb, onların sağ qalmağına baxmayaraq yenə də ölüm hadisələri hələ davam edir. Qalanlar da ərazidən uzaqlaşıb, insanı görür, böyürür, qışqırır, qaçır. Bunu da həkimlər bildirir ki, heyvanın sinir sisteminin dərmanı pozulub, sinir sistemi pozulduğuna görə heyvanlar ona görə vəhşiləşib. Rayon Baytarlıq İdarəsindən heyvanların tələf olmasını dərmanın dozadan artıq istifadə edilməsi ilə əsaslandırırlar. Zərər çəkmişlər isə deyilənlərlə razılaşmır. Bunu kimyəvi tərkiblə əlaqələndirir. İnək 10 dəqiqə, 15 dəqiqənin içində ölürsə, bu gənə ölməyib. Baş Baytarlıq İdarəsindən mütəxəssislər gəlsinlər. Bu gənəyə qarşı hansı dərmandan istifadə lazımdır, hansını məsləhət bilirsiniz, bu vətəndaşlara izah olunsun. Yəni o dərmanları acı bilirsiniz, vətəndaş həmin dərmana götürsün, istifadə eləsin. Problem bununla bitmir. Şaban Məmmədovun təsərrüfatında iri buynuzlu heyvanlarla yanaşı, xırda buynuzlu heyvanlar arasında da tələfat başlayıb. Bir də göz qabağındadır. Burada da məndə 4 sortdan artıq qoyun saxlayıram. Bunlar da kalan pul xərclənilib. Mənim bildiyimcə bu, ölən heyvanların ətrafında otlayıb. O, dərmanın kimyəvi təsirindəndir ki, indi qoyunlarda ölür. Məsələ ilə bağlı Baytarlıq apteklərində dərmanın satışı ilə də maraqlandıq. Məlum oldu ki, hadisə baş verəndən sonra apteklərdə həmin diosidol dərmanının satışı yığışdırılıb. Elnur Ələkbərov, Vüsal Yaqubov, Astara.